Qarabağ zəfəri bizə yalnız suverenliyimizi qaytarmadı. Düşmənlərimizi tanımağa da kömək etdi. Jurnalist Sevinc Osman qızı, Əli Kərimli, digərləri və Avropaya səpələnən digər milli xainlər. Onlar qazanılan zəfəri xalqın gözündən tökmək üçün 24 saat çalışır. Deyirdilər ki, İlham Əliyev Qarabağ azad etsə siyasətdən gedərik, adımızı dəyişərik, bir ömür qul olarıq. Yox, siyasətdən getməyin. Qul olmayın, adınızı dəyişməyinizi də istəmirik, amma vətənə xidmət edin. Apardığınız siyasət bu hakimiyyətə qarşı deyil, artıq Azərbaycana qarşı yönəlib. Bilin ki, bu şəkildə müxalifətçilik etmək hakimiyyəti İlham Əliyevi zəif salmır, əksinə gücləndirir. Çünki səbəbləriniz məntiqsizdir, zəif və çılpaqdır. Xalqımızın Rusiyaya bir mənalı olmayan münasibətini körükləyib, Rusiya ilə aramızı vurub təzədən münaqişə ocağı yaratmaq istəyirlər. Türkiyə ilə Rusiyanı toqquşdurmaq yolu tuturlar. Rusiya sülh məramları da çıxacaq təbii ki, amma ölkəmizin apardığı siyasətin tərkib hissəsi olaraq Azərbaycanı tərk edəcək. Bu məsələdə onların sözünün bir qram çəkisi və önəmi də yoxdur. Niyə qərb dünyasını tənqid etmirsiniz? Niyə Əli Kərimli, Sevinc Osman qızı və Avropaya səfərlənən bir nəfər də bir qərb ölkəsini tənqid etmir? Hansı ki, onlar Qarabağı Ermənistana vermək istəyirdilər. Adlarını fərqli fikir qoyub xaricdən maliyyələşən mətbuat da tənqid etmir o ölkələri. Dollar, avro imkan vermir. Onlar ölkəmizə geniş miqyaslı hücuma keçib, amma gözləri önündə dünyanın ayrı-ayrı yerlərində beynəlxalq qanunlar, qətnamələr ayaqlar altında əzilir, səsləri çıxmır. Çünki pulunuz oradan gəlir. Belə çıxır ki, siz pul müqabilində hər şeyi satmağa hazırsınız. O zaman vətəndən, torpaqdan danışmağa haqqınız yoxdur. Əlavə olaraq, xanım sədir, nəyi demək istəyirəm? Zəfər çalan xalq ədalətsizlik görmək və yaşamaq istəmir. Vəzifəli şəxslər xalqı incitmək yolundan çəkinməlidir. Qanunla müəyyən edilmiş vəzifə borcunu yerinə yetib, vətəndaşı da borcunu çıxarmamalıdır. Onun cibinə girməməlidir. Biz qələbə çalmışıq, fərqli dövlət olmuşuq. Və qanunsuzluq edənlərə də qarşı çəkinmədən mübarizə aparmaq və onları silib atmaq borcumuzdur və inşallah edəcəyik. Qarabağda zəfər çalan prezidentin ölkəmizdə olan əyrilikləri də düzəldəcəyinə inanırıq və bu mübarizədə yanında dayanmağa hazır olduğumuzu bildiririk. Təşəkkür edirəm.